Bugün növbəti ərəb turist otellərin birində öldü tapılıb və iddia olunur ki, o belə deyək, tibbi vasitələrdən zəhərlənərək dünyasını dəyişib. Ümumiyyətlə, bu cür tibbi ləvazimatların, dərmanların ölkəyə gətirilməsində kim nəzarət edir onların keyfiyyətlərinə və hüquqi cəhətdən necə tənzimlənir? Ümumiyyətlə, dərman vasitələrinin Azərbaycana ixalına Səhiyyə Nazirliyi ilk növbədə nəzarətə, belə deyək, onların borcudur. Lakin o dərmanlar qadağan edilən dərmanlar deyil, onların qəbulu zamanı onun deyək ki, anotasiya deyirlər cibliyində xəbərdarlıqlar var. Həmin dərmanların söhbət əgər cinsi həvəs artıran dərmanlardan gedirsə, sildenafil qrupundan gedirsə, Viagra, orada ciddi xəbərdarlıq olunur ki, ürək damar xəstəsi olan insanlar, qaraciyər problemi olan insanlar, müəyyən yaş kateqoriyasında olan insanlar bu dərmanlardan istifadə eləyə bilməz. Həmin dərmanları əldə edən şəxs həmin instruksiya ilə tanış olduqdan sonra bir növ elə bil artıq məsuliyyəti özlərinə götürmüş olur. İstənilən bir normal dərmanı da alıb say həddini ondan çox işlən, dəhral insan bir də belə bir sual verək. Belə deyə, Targu və bildiyimiz ərazidə artıq qadınlar açıq-aşkar ərəblərə özlərini təklif edirlər müəyyən pul qarşılığında, əsasən də ərəb turistlərə. Bu məsələləri hüquqi cəhətdən necə tənzimləmək olar? Ümumiyyətlə, Azərbaycanda onu ilə bağlı inzibati məsuliyyət nəzərdə tutulur. Yalnız bundan peşəkar məşğul olma faktı olarsa, əxlaqsız yuvaların saxlanılması, qadınların bu işə cəlb edilməsi, Allah qorusun, az yaşlıların zədilməsi yalnız cinayət məsuliyyəti yaradır. O da ki, hər konkret hal üzrə, yəni bunun təhqiqatı, istintaqı aparılmalıdır. İndi hamı deyir, belə olur, belə olur. Ancaq orada mən bildiyimə görə 26-lar düşür şəyə də Sabah rayon polis idarəsinin, o da çox ciddi əməkdaşlar orada postpatrulu xidməti aparır. Yəni belə bir hal varsa, və yaxud bunlar deyək ki, xidməti vaxtında bunu müəyyən eləməlidir və yaxud oranın sakinləri, orada yaşayanlar və yaxud orada istirahət edən insanlar müraciəti əsasında həmin hal müəyyən olunarsa, yəni o zaman demək, hər hansı bir məsuliyyətdən söhbət gedə bilər. Lakin bizim konstitusiyamızda istər cinayət qanunvericiliyində həddi-buluğa çatmış şəxs özünün intim həyatını özü idarə edir. O ictimai əsaslara mane olmursa, digər şəxslərə mane olmursa, onların istirahətinə mane olmursa, cinsi deyək ki, yolla keçən xəstəliklərin yayılmasının iştirakçısı olmurlarsa, belə deyək, hər kəsin öz həyatı var, heç kim ona qadağa qoya bilməz. Burada turist ərəb də ola bilər, amerikan da ola bilər. İndi bizim ölkəmiz bilirsiniz ki, artıq yavaş-yavaş turist qəbul etmə ölkəsində keçdi, turizm inkişaf edir, onunla bağlı universitet açıldı, fakültələr salındı universitetlərə və bir sıra, məsələn, Qəbələn misalında, digər bizim cənnət, deyək ki, görkəm bir yerlərimizdə turizm inkişaf edəcək və siz gənclər buna daha da hazır olmalısınız ki, yaxın 5-10 ildə bu sürətlə inkişaf edəcək. Bizə turistlər gələcək, ərəb də gələ bilər, ingilis də, rus da gələ bilər. Onların qarşısında özümüzü aparmaq hər kəsin borcudur, vəzifəsidir Azərbaycanlı millət olaraq. Ancaq yenə deyirəm, bir insan öz bədənini kiməsə könüllü surətdə həddi-buluğa çatmış insandan söhbət gedir. Kiməsə təqdim edirsə, pul qarşılığı, qeyri pul qarşılığı və heç kimin hüququnu pozmursa, onunla qarşı mübarizə hüquqi qanunvericiliyi nəzərdə tutulmayıb.